Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayon Vişnovka bağlarında. Nihat marketə yaxın məsafədədir. Ümumi 9 sotda inşa olunubdur. 4 otaqdan ibarətdir. Yaşayış sahəsi 160 kvadratdır. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Şəxsi özünə tikilmiş evdir. Həyətə girişdə sol tərəfdə belə bir bağlı çardağı, manqalnisi və yay mətbəxi də var. Evin dörd bir tərəfinə də keçid mümkündür. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Və burada əlavə olaraq əldamı və həyət üçün sanitar qovşağı da var. Və bura evin arxa hissəsi, bağ sahəsidir. Sənədə də qeyd etdiyim kimi kupçadır, evin və torpağın qiymət 190 min manat. Yerləşdiyi yer Sabunçu rayon Vişnovka bağlarıdır. Və buradan da evin zirzəmisinə keçid var, rahat ayaq üstə gəzmək mümkündür. Daxil olaq evə, evdə hal-hazırda tamamlama işləri gedir. Giriş isə üstüp oldu. Bura qonaq otağıdır. Geniş və işıqlıdır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Vitraş pəncərədir. Yeri istip oldu. Və qonaq otağından sonra dəhliz. Dəhlizdən də digər otaqlara paylanılır. Sağ tərəfdə bir otaq. İkinci yataq otağı və üçüncü otaq. Və burada hamam və sanitar qovşaq ikisi birlikdə. Yeri istip oldu. Evin qiyməti 190 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Vişnovka bağlarında. Nihat marketə yaxın məsafədə 9 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Ümumi yaşayış sahəsi 160 kvadratdır. Sənədi kupçadır. Evin və torpağın şəxsi özünə tikilmiş evdir. Evin arxa hissəsi bütünlükdə bağ sahəsidir. Qiymət 190 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.